müraciətlər eləmişəm. Mənə baxılmayıb. Hətta Quba icra hakimlə də müraciət eləmişəm. Mənə yalan vəhdlər verib, heç birinə də baxmayıb. Kanalımıza müraciət edən Quba rayon sakini Tamam Əlişanova bildirir ki, yoldaşı 6 ildir həbsdədir. Övladları ilə birlikdə çətin və acınacaqlı vəziyyətdə yaşayır. O, əlavə edir ki, vəziyyəti ilə bağlı Quba rayon icra hakimiyyətinə müraciət etsə də heç bir yardım edilməyib. Vətəndaş kirayə evdə qaldıqlarını və maddi çətinliyə görə yandırmağa yanacaq tapa bilmədiklərini qeyd edir. Mənim uşaqlarım çox pis gündədir. Yoldaşım 6 ildir həbsxanadadır. Mən 6 ildə uşaqlarıma bir bacıyı tapıb gidətə bilmədən. Mən çox əziyyətlə, zılımla uşaq saxlayıram. Hətta beləcə yanacaq nədir tapmadan yandırmaq. Gidib baklardan yanacaq eləyib mal peyini getirib yandırıram. Mən müraciətlər eləmişəm. Mənə baxılmayıb. Hətta Quba icra hakimlə də müraciət eləmişəm. Mənə yalan vəhdlər verib, heç birinə də baxmayıb. Mən elə də uşaqlarımın zılımla əziyyətini böyütədəm. Mənim uşaqlarımın əli ayağı nə gündə. Hətta yeməyə çürək tapmadan. Kiminsə qapların çürəyini versə, yeyirəm yoxsa, ələ vaxtılı acından uşaqlarımı ağlayadır. Mənim kiçik uşağım xəstədir. Malcıyə aparmağa bir matıl tapmadan. Malcəsində qalıb, uşağım hərdən bir xəstələnir. Halsız hala düşürür. Əyinləri yox, başları yox. Hətta ələqlərini yumağa belə safını tapmadan, şöy tapmadan. Pis gündə oturmağa evim yox. Kimsələrin evində oturam. Sinir salxaq evdə baş saxlayıram. Çox bərbat gündə baş saxlayıram. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Xahiş edirəm, cənab prezidentimizdən mənə yardım əlini uzatsın. Baxsın görsün, mən iki körpə balamı nə zılım uzaqlayıram. İki dənə gələcəyin əskəridir. Mehriban xanımıza xahiş edirəm, mənə bir tədbir görsünlər.